bazı hissələrdir? Çanaq, qol, çənə. Nə göstər? Çanaq neçə hissədən ibarətdir? 2. 2 hansı hissələrdir? Çanaq, kiçik çanaq. Böyük çanaq, kiçik çanaq. Qolun üzərində bunlara nə deyilir? Pərdə. Pərdə. Necə pərdə olur? 22. 22 pərdə olur. Bəli. Kəllənin üzərində bəs bunlar nədir? Aşıqlar. Neçə aşıq olur tutarlar? Burada müxtəlif cür aşıqlar var. Neçəsi böyük, neçəsi kiçik? 6-sı böyük, 3-ü kiçik. 3-ü kiçik aşıqlar, bəli. Tarı üzü nədən hazırlanır? İnəyin ürəyinin ərzindən. İnəyin ürəyinin ərzindən, bəli. Tarı və çanaq hissiz nədən hazırlanır? Ağ tut ağacından. Ağ tut ağacından. Bəs qollu kəlləsi aşıqları? Qoz ağacından. Qoz ağacından hazırlanır. Tarı neçəsi mi olur, bəli? 11. İndi 5 sindən 11 sindən buna ilk dəfə kim edib bu kəşfi? Qarabağlı Sadıqcan. Bəli, ilk dəfə edib. Onu başqa bir yerdə. Dədəmdə tarihdə üstə çalmışlar. Aferin. Qarabağ. İndi hal-hazırda necə çalırıq? Harada çalırıq? Harada tuturuq tarih? Göstərkən, əvvə qədimdə necə çalırıq? Bakın, qədimdə diz üstündə çalırıq. İndi harada çalırıq? Sinədə. Sinədə tuturuq. Deməli, Sadıqcanın yəni, ən böyük kəşflərindən, yəni inkişafı, yəni tarix üzərində elədiyi inkişafda, yəni iki ən böyük inkişafı olub. O da ki, biri tarix dizin üstündən sinəyə qaldırıb və 5 sini 11 simə oradan göstərir. Ağ sin, kök sin, qalın sin, zəng sin. Zəng sinləri, aferin. İndi bəs bu simlərin adlarıdır. Bəs tarın köklənmə qaydası? Onu da diginə. Məsələn, bu hansı notdur? Do. Aha. Do. Do. Sol. Do. Sol. Sol. Do. Bu da tarın köklənmə qaydasıdır. Hansı ki, tar köklənmədən başlayır, tarı köklüyürük, yəni bu notlarla. Buyur, tarın sonra bu, bak, bu nə hissəsidir? Bak, bunlar. Xərqlər. Xərqlər. Xərqlər neçədən olur tarda? 5.